Rusiyanın Ukraynaya qarşı başlattığı hərbi əməliyyat davam edir. Ölkənin Xarkov şəhəri sanki alınmaz qalaya çevrilib. Rusiya hərbiçiləri aprelin 28-i şəhəri növbəti dəfə atışa tutub. Onlar şəhəri ələ keçirməyə çalışsalar da buna nail ola bilməyiblər. Ukraynalı hərbi ekspert və tarixşünas Oleq Jdanov bildirib ki, bir çoxları Xarkovu növbəti hədəf adlandırır, amma bu reallaşmayacaq. Düşünürəm ki, bugün Xarkovu ələ keçirmək mümkün deyil. Çünki ora əslində qalaya çevrilib. Xarkov fırtınası isə Mariupol hücumu kimi olmayacaq. Bu alınmaz qaladır. Olduqca yaxşı şəkildə müdafiə olunur. Qoşunlar isə şəhərin özündən bir qədər aralıda dayanırlar. Oleq Jdanov əlavə edib ki, Xarkov Ukraynanın ikinci böyük şəhəri, hərbi sənaye mərkəzidir. Qeyd edək ki, ötən gün baş verən hadisə nəticəsində 2 nəfər həlak olub, 7-si yaralanıb, 45-ə yaxın yaşayış binasına ziyan dəyib.